mayın 31-inədək davam edəcək çempionatın 4-cü turunda beynəxa qusta Günnur Məmmədova, ustalığa namizəd Səbina Rızalı ilə, fide ustası Ləman Haciyeva, beynəxa qrasmeyster Zeynəb Məmmədyarova ilə, beynəxa qrasmeyster Ülviyyə Fətəliyeva, beynəxa qusta Gövhər Beydullayev ilə, beynəxa qrasmeyster Xəyalə Abdulla, Nazlı Hündətova ilə, beynəxa qusta Səbina İbrahimova, fide ustası Ayan Allahverdiyeva ilə ustalığa namizəd Mələ İsmayıl isə Nəsrin Babayev ilə qarşılaşıb. 4-cü turun yekun nəticələrinə əsasən zəki sahiblərinin duelindən beynəxa qrasmistərl Zeynət Məmmədyarova və Xəyalə Abdulla, beynəxa usta Göyfər Beydullayeva və ustalığa namizəd Mələ İsmayıl qalıb ayrılan tərəf olub. Digər qarşılaşmalar isə heçincə yekunlaşıb. Pandemiya görə bizim zaman dışı şahmat canlı şahmat oynamırdıq. E, Eşdəndə ki, Naxtmandə keçiriləcək Naxtman ES sahibliyə Gəncəbərən çempionatı həqiqətən e, çox həyecanlı oldu və çox xoş oldu. Çünki biz əvvəlki illərdən də bilirdik ki, burada e, Naxtmandə necə hansı e, təşkilatçılar, necə səviyyədə e, yarış keçirilir. Naxtman Open-i təbii ki, nəzər tuturam. E, ona görə e, çox həvəslə çox uğurlu burda e, istərdim ki, iştirak edim. Oyun gərgin keçdi. Sadəcə biraz ev hazırlığı var idi məndə. Buna görə mən ə vaxta üstün oldum nazlı oyunun əvvəlindən vaxtı çox sərf etdiyi üçün biraz axırda vaxta çatmam üçün çox səfrlər etdim buna görə də mənim qələbəmə rəhbərsə çatdı oyun təcrübələrimizə görə, yəni son tura qədər bizdə heç vaq Azərbaycan çempionluğu bəlli olmuyor. Çünki gərgin yarışdır. Nə qədər e, kimsə lider getsə də ya da e, çox xal itirsə də axıra kimi bəlli deyil. E, hər bir şahmatçı e, hər an öz sözünü deyə bilər. Ona görə mən inanaram e, ki, yarış sona kimi bu gərginlikdə də davam edəcək. Hər kəsin şansını da e, e, eyni görürəm. E, uğurlu olan həqiqətən e, o layiq olanda inanaram ki, qazanacaqdır. Qeyd edək ki, qadın şahmatçılarının mübarizə apardığı çempionatın ümumi mükafat fondu 7000 manat təşkil edir. Həmçinin, qalib gələcək zəka sahibi Azərbaycanı şəxsi Avropa çempionatında təmsil edəcək. Azərteenov Rəmzi Tahirli İlqar Məmmədov xəbərlər.